Amma gündəmdə də bir dənə qulağa xoş gələcək xəbər tapmıram. Hər vaxtınız xeyir olsun. İlk növbədə qardan şikayət edənlərə şad xəbərim var. Sabah ölkə ərazisində 15-20 dərəcə isti olacaq. Əslində istinin olması da yaxşıdır ki, bir o qədər avtomobil qəzası olmasın. Amma belə normalda da qəzalar çox olur. Bakıda sərnişin avtobusu qəzaya uğrayıb. Hadisə Bayraq meydanı yaxınlığında baş verib. Bir ayrı qəza da Yasamalda baş verib. Motosikletçi qadını piyada keçidində vurub. Bir ayrı qəzada Ağdan Füzuli yolunda baş verib. Qarın bitməyinə də sevindik ki, qəzalar olmayacaq, soyuq olmayacaq. Amma belə görürəm ki, adi günlərdə də qəzaların sayı az deyil. Məsələn, digər bir qəza da İmişlidə baş verib. Bir ailənin 3 üzvü dəm qazından boğularaq ölüb. Hadisənin hansı səbəbdən baş verdiyi də məlum deyil. Dünən gecə saatlarında da Qobustanda qəza baş verib. Ha deyirəm ki, ölkədə gündəmimizdə nə xoş xəbərlər varsa, onları seçib şərh eləyəcəm. Amma gündəmdə də bir dənə qulağa xoş gələcək xəbər tapmıram. Tapmadığım üçün də belə xəbərləri şərh eləməyim normaldır. Məsələn, onlardan ayrı olaraq digər bir görüntü göstərmək istəyirəm. Bu görüntü dünən sosial şəbəkələrdə gündəm olub. Kimsə bir nəfər süni intellektlə bu videonu hazırlayıb. Bir də bu şəxsin başına gələn qeyri-adi hadisəni göstərib gedirəm. Siz Allah bir dənə bu görüntüyə baxın. Valla elə insanlar var ki, onların hərəkətinə deməyə bir söz belə tapmıram.